Salam, çox ləzzətli, ev üsulu ilə hazırlanmış bol şokoladlı, ciyələkli keks hazırlayacağım. Qaba 4 yumurtanı, 2 stəkan şəkər tozunu əlavə edib, mikserlə ağarana qədər qarışdırırıq. Üzərinə 1 armud stəkan duru yağ töküb, yenidən qarışdırırıq. Ardından 1 armud stəkan süd əlavə edirik. Daha sonra 2 stəkan un, 1 paket qabartma tozu, 1 paket vanili töküb qarışdırırıq. Keks qabını bərk yağla yağlayırıq. Üzərinə bir qədər un səpirik. Ciyələkləri doğrayıb, una batırıb, xəmirin üzərinə qoyuruq. Əvvəlcədən isidilmiş sobada bişiririk. Şokoladı üçün 1 stəkan şəkər tozu, 3 yemək qaşığı kakao, 1 çay qaşığı unu qarışdırıb, üzərinə yarım armud stəkan su əlavə edirik. Təxmini 5-7 dəqiqə ocaqda bişiririk. Bir qədər soyduqdan sonra keksin üzərinə əlavə edirik. Nuş olsun.